بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين. أما بعد، وإن شاء الله bir məsələni qeyd edim və bu çox mühümdür. Və görürsən, daim qeyd edirik ki, insan, müsəlman, mömin bilməməzliyindən, yəni cahilliyi ucbatından, yəni bilməməzliyinə görə küfrə və ya şirkə düşərsə, bu onun üçün üzürlüdür. Bilməməzliyi onun üçün üzürlüdür. Və biz keçən dərslərdə qeyd etdik ki, bu istər tövhidin rububiyyə qismində, istər üluhiyyə və istər əsmə və sifət qismində olsun. Yəni, dinin hər hansı bir sahəsində fərq eləmir. İstər üsul, istər furur, əhkamlar və ya hər hansı bir sahə. Dini məsələlərdə İnsan bilməməzliyindən küfrə və ya şirkə böyük, yəni burada söhbət böyük küfürdən və böyük şirkdən gedib, dəfələrlə qeyd edirik və yenə də qeyd edirəm. Ola bilsin ki, Allah təbarəka və tealə baxanlar və dinləyənlər üçün faydalı etsin. Lakin görürsən, qəlbində zəif olan insanlar, qəlbində xəstəlik olan insanlar yenə də başa düşmür. Və ya başa düşmək istəmir. Və qeyd edirdi keçən dərslərdə də ki, insan, yəni şəhadəti deyən mömin, müsəlman cahilliyi ucubatından şirkə düşürsə, böyük şirkə və ya böyük küfrə, bu onun üçün üzürlüdür. Və burada bu faydalıdır və bir neçə dəfə qeyd etmişəm və yenə qeyd edirəm, yəni ehtiyac olduğu üçün məşhur alimlərdən olan Hafiz İbn Əhməd Əl-Həkəmi rahiməhullah öz Ə'lamu Sünnə Əl-Mənşura li-i'tiqadi ta'ifətin nəciyyətil mənsura adlı əsərində bunu çox gözəl izah edir. Və bu izahı, bu bəyanı istədim çatdırım, oxuyum. Ola bilsin, yenə Allah Taala dinləyənlər üçün faydalı etsin. Diqqətlə qulaq asın, çox mühüm və dəqiq kəlmələr işlədir. Yəni, kör olasan bunu görməyəsən. Yəni, insan kör olmalıdır ki, bunu görməsin. Və ya qərəzli, məqsəd yönlü insan olmalıdır ki, görəndən sonra göz yumsun, üz döndərsin. Hafiz İbn Əhməd Əl-Həkəmidən soruşurlar ki, ya şeyx, bu Əhl-i sünnə və cəmanın böyük alimlərindən olub, murcizad olmuyub və ya yaltaq olmuyub, Əhl-i sünnənin böyük alimlərindən olub. Öz ə'ləm-i sünnə, əl-mənşura, li-i'tiqadi ta'ifəti, ən-nəciyyətil mənsura adlı məşhur əsərdir. Orada soruşurlar ki, sual verən deyir ki, məl bidə əl-mükəffəra? Deyirlər, şeyx, küfrü bidət nədir? Necə bilirsiniz, var bid'ət İslamdan çıxardan, var bid'ət İslamdan çıxartmayan. Yəni, var küfrü bid'ət, var küfrü olmayan bid'ət. Yəni, o mənada ki, o bid'ət səni İslamdan çıxartmır. Yəni, misal üçün, mövlud qeyd edirlər. Bu bid'ətdir. Yəni, bid'ətdir bu əməl eləmək olmaq. Lakin bu bid'ət insanı İslamdan çıxartmır. Lakin elə bid'ətlər var ki, o sahibini İslamdan çıxardır. Bid'ətül mükəffara buna deyilir, yəni küfrü bidət, hansı ki çıxardır. Və bu şeyxdən soruşurlar ki, şeyx, nədir o küfrü bidət? Və bu Hafiz ibn Əhməd Əl-Həkəmi rahiməullah görün necə izah edir sualın cavabını. Heyə kəsira buyurur ki, küfrü bidətlər çoxdur deyir. Və dabituha və qaydası da odur ki, yəni küfrü bidətin qaydası, yəni necə bilə bilərəm ki, küfrü bidət nədir? Mən ənkara əmran mücmən əleyhi mutəvatiran minə şər'i məlumən minə dini bid darura. Qaydası da odur ki, əsası hər kim icma olunan bir şeyi, mücmə əleyhi,
mucmaan aleyhi, icma olub. Yəni, mucma aleyhi, mütəvatir minə şər, məlum minə din bi darura, mütəvatirdir. Dində bilinməsi zəruri olan məsələdir. Kim bunu inkar edərsə, misal üçün, nə mənada, yəni dində bilinməsi zəruri olan, bilir hamı, mucma aleyhində Allah-u Teala ərşdədir. Allah ərşdədir. Və ya, misal üçün, bilir ki, hamısı Allah, Quran Allahın kəlamıdır. Və ya, misal üçün, hamı mucma aleyhidir, dində zəruri olan bilinən məsələdir ki, dua Allaha yönəlməlidir. Allahdan qeyrisində olmaz. Yəni, bu kimi şeylər, mucma aleyhi, yəni, dində bunu bilmək də, bunu uşaq da bilir. O mənada. Yəni, bu bilinməsi vacibdir. Namaz vacibdir, misal üçün. İçki içmək olmaz, misal üçün. Haramdır. Zina eləmək olmaz. Bunun hökmü kimə, yəni, kimə qaranlıqdır ki? Yəni, dində bunun hökmü bilinməsi vacibdir. Yəni, zəruridir. Bunu hamı bilir bunu. Kim bunu inkar edərsə deyir, və o deyir, bu küfrü bidət adlanır, deyir. Liənnə zəlik, nəyə görə bu küfrü bidət adlanır? Çünki təkzib bil kitəbi və bimə arsəlallahu bih rusulə. Çünki bu kitabı təkzib etməkdir, Quranı və Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyini yalan saymaqdır. Yenilikdir bu. Bu yenilik var, ha. Hansı ki, dində zəruri olan bir məsələni inkar edir. Bu yenilik, bu bidət, küfri bidətdir. Yəni, misal üçün, heç kim, yəni, dində zəruridir. Hamı bilir ki, Allaha çağırmaq lazımdır. Hamı. Kitab və sünnə buna dəlalət edir və icmadır bu. Və sonradan kimsə, misal üçün, çıxıb bidət etsə ki, yox, başqasına çağırmaq, Allahla yanaşı kimisə çağırmaq, bu artıq bu yenilikdir, bu bidətdir. Və bu bidət küfri bidətdir. Niyə? Çünki təkzibdir kitabı. Sən kitabı artıq yalan sayırsan. Deyirsən ki, iddia edirsən ki, olar. Aydın olub. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gətirdiyini yalan sayırsan. Artıq bidətə düşmüş olursan və bu bidət küfri bidət adlanır. Sonra misal deyir, hətta sənə aydın olub, düz mən bir ikisini saydım. Və sonra şeyxin özü misal deyir ki, bidətil cəhmiyyə. Cəhmilərin bidəti kimi. Yəni, bu hara aparan söhbəti. Yəni, bu izah eləyir sualla. Və sonra axırda bizə lazım olan yerini qeyd edəcək, izah edəcək və bizə şahid olan hissəsi odur. Diqqətlə qulaq. Ki, bidətil cəhmiyyə deyir. Yəni, misal üçün, cəhmilərin bidəti kimi. Cəhmilərin bidəti kimi. Fi inkari sıfətillə əzzə və cəllə. Misal üçün, Allahın sifətlərini inkar ediblər. İnkar, cəhmiyyə. Vəl qavl bi xalqil Qur'an. Və deyiblər ki, Qur'an məxluqdur. Yaradıb Allah da Allah Qur'anı. Əv xalq eyyi sifə min sifətillə. Allahın sifətləri məxluqdur. Hər hansı bir sifətlər, hansı məxluqdur. Bu söz bidətdir. Qur'an məxluqdur demək, bu bidədir. Bu söz kim ixtira edibsə, bidətdir. Cəhmilərin ixtirası. Və bu bidət küfri bidət adlanır. Və inkar ən yəkuna ittihad İbrahim Xəlil və kəlləmə Musa təklimən və qeyri dəlik. Yəni, burada sayır. Misal üçün, inkar edirsən ki, Allah təbarəkə və tə'alə İbrahim əleyhissalamı özünə xəlil, dost götürməyib və ya Musa ilə danışmayıb. İnkar edir. Və bu inkar bidədir, kufridir. Və qeyri dəlik və başqa bidətlər. Və kə bidətil qadəriyyə. Diqqətən fikir verəm, bu incə məqamdır. Fi inkari ilmilləh. Və kə bidətil qadəriyyə. Fi inkar ilmilləh. İlmullah. Qədərlərin bidəti kimi. Qədərlərin bidəti deyir. Məsələn, Allahın elmini inkar etmək. Qədərlər deyirlər ki, Allah da Allah əzəldən bilmirdi. Subhanallah. Fikir ver. Əzəldən bilmirdi. Yəni, müəyyən şeylər olandan sonra bilir. Allahın elmini, əzəli elmi, ilm-i səbiq adlanır bu. Bunu inkar edirlər. Bunların bidəti kimi. Subhanallah. Bundan o yana küfür var. Bundan o yana küfür yoxdur. Küfür. Deyirsən ki, Allah da Allah bilmir hər şeyi. Qədərlər kimi. Və kəbidətil mücəssimə. Yəni, bu misallar da sayıram sana. Bunun bidəti kimi, filan kəslərin bidəti kimi, filan kəslərin bidəti kimi. Və sonra bir ki, və kəbidətil mücəssimə. Mücəssimlərin bidəti kimi.
Əllədinə yüşəbbihun Allaha bi xalqihi. Hansı ki, o mücəssimə, necə bilirsiniz, mücəssimə Allahı məxluqata oxşadanlar. Allahın əli var, deyir, mənim əlim kimi. Müşəbbi, oxşadır, mücəssimdir. Cisim verir Allaha. Subhanallah, fikir verir, Allahı oxşadır. Biri çıxıb, Allahı məxluqa oxşadır, yaratdıqlarına. Kufur. Bidətdir və küfrü bidətdir. Bundan o yanı yoxdur. Və qeyri dəlik, minəl əhva. Bu cür zay olan şeylər. Və sonra, yəni bura kimi qeyd edəndən sonra Hafiz ibn Əhməd əl-Həkim rahiməhullah buyurur ki, lakin bəzi insanlar bunu bilərək edirlər. Yəni onlara hüccət qalxır, yəni bilərək qəstləri bilə-bilə etmək olur. Yəni haqq bəyan olandan sonra edirlər və s. Hansı ki, bu hissəsi bizə lazım deyil. Bu deyir ki, artıq onlar deyir. Onların küfrü açıq aydındır. Bu tərəfi yox. O axarun digərləri isə bizə lazım bu hissəsi. Və axarun məğrurun mülebbəs əleyhim. Onlar allanıblar. Bir qisim digər insanlar onlara təlbis oldu. Onlar allanıblar, təvil ediblər və ya neyiniblər, yəni bilmirlər və ya yəni başqa cür onlara çatıb və s. Fəhəvləi innəmə yuhkəm bi kufrihim. Həmin bu məğrur olanlar var, aldananlar. Yəni allanıb da biri deyib, bu da inanıb, allanıb. Təlbis ediblər, allanıb. Başqa cür çatdırıblar. Yəni söhbət bu sayılan küfrlərdən gedir. Fəhəvləyi innəmə yuhkəm bi kufrihim. O insanların küfür hökmü verilir. Bə'də iqamətil hüccə əleyhim. Onlara hüccət çatandan sonra. Və bizə lazım olan hissəsi. İnnəmə yuhkəm bi kufrihim. Onların küfürlərinə haçan hökm verilir? Deyir. Bə'də iqamətil hüccəti əleyhim. Onlara hüccət qaldırandan sonra küfrünə ver hökm. Gör kimlərin, subhanallah. Yuxarıda sayının bidətlərin növləri var idi ha. Və onu, kimə ki o bidətlərin təlbis olunub və onlar bunu edirlər, allanıblar, məğrurlar və s. təvizsizlər və s. bilmirlər bunu edirlər, allanıblar. Onların küfür hökmü onlara verilir. Küfrünə hökm edilir, bə'də iqamətil hüccəti əleyhim deyir. Murciədir, qardaşlar. Murciədir. Və bu söhbət bizə lazım olan hissəsidir. Və ona görə bunu çatdırdım ki, Əhlüsünnə və Cəmaənin böyük alimlərindəndir. Hafiz ibn Əhməd əl-Həkəmi rahiməhullah. Məşhur əsəri də onun. Orada deyir, soruşurlar və izah edir. Yəni, bu kimi küfürlərə, bu kimi bidəti, küfrü bidətlərə bilmədən, yəni təlbis olunaraq edilənə küfür hökmü iqamədən sonra, hüccəti iqamə edəndən sonra verilirsə, daha başqa şeylərə söz ola bilməz. Yəni, kim bundan sonra deyə bilər ki, burada qeyd olunanlar üluhiyyə deyil. Bunları mən də bilirəm ki, hə, bunlar üzürlüdür. Subhanallah. Məxluqat oxşadır Allahı. Mücəssimə. Allahın elmini inkar edir. Qədərli, qədəri. Bundan oyanı var. Bunlar belədirsə, üluhiyyə tuhidində şirikə düşənlər minbəbil əvlə. Daha layiqdirlər ki, onlara üzr olsun. Aydın oldu? Və hətta, yəni çox qeyd etmişəm, yəni hətta üluhiyyə tuhidində şirkə, küfrə düşənlər belə üzürlüdür. Nə qədər alimlərin nəqillərini zikr etmişəm. Və burada yenə bir dənəsini qeyd edeyim. Şeyh Muhammed ibn Abdülvahhab, rahiməhullah, məhz üluhiyyə sözünü də işlədir ki, yəni səni kimi insanlarda şübhə qalmasın. Buyurur ki, Şeyh Muhammed ibn Abdülvahhab, rahiməhullah, bunu əlavə qeyd edeyim, fayda kimi. Və innəmə nükəffir, Muhammed ibn Abdülvahhab deyir, biz təkfir edirik,
Mən əşrəkə billahi fi ilahiyyəti. Kim ki Allahın üluhiyyətində şirk qoşub, fikir ver, fi ilahiyyəti, üluhiyyətində. Biz o kəsləri, və innəmə nükəffir, biz təkfir edirik, o kəsləri ki, Allahın üluhiyyətində ona tohidun, yəni tohidin üluhiyyə qismində şirk qoşub, bə'də nübeyyin ləhul hüccə alə butləni şirk. Ona hüccət qaldırıb, bu şirkin butlənini, batil olmasını bəyan edəndən sonra təkfir edirik. Aydın oldu? Yəni, Muhammed ibn Abdülvahhab, rahimallah, buyurur ki, biz üluhiyyədə şirk qoşanı o vaxt təkfir edirik ki, bu şirkin batil olmasını ona bəyan edib hüccət qaldırandan sonra nükəffir. Yəni, olmamış təkfir eləmirik. Etməmiş təkfir eləmirik. Nəyi? Bu şirk edir var, ha? Onun əksini də butlən olmasını, batil olmasını ged ona izah elə. Bu şirkdir, bunu eləmək olmaz filan filan. Batil olmasını subut elə, nübeyyin ləhul hüccə. Alə butləni şirk. Qaldır ona hüccətini, bu şirkin batil olmasını, ondan sonra nükəffir deyir. Biz təkfir edirik, deyir. Bu şeyx, bu yəni sözü Muhammed ibn Abdülvahabın məşhurdur, məcmusunda var. Və həmsinin başqa alimlər, yəni, çoxdur. Həmsinin şeyx Abdurrahman, rahimahullah, yəni Muhammed ibn Abdülvahabın məzhəbini bəyan edir. Yəni, şeyx Abdurrahman, rahimahullah, Muhammed ibn Abdülvahabın məzhəbini bəyan edir, Minhacü Təsis kitabı, səhifə 65-66. Minhacü Təsis, səhifə 65-66. Buyurur ki, Şeyx Muhammed ibn Abdülvahhab min a'zamin nas tawaqqufan və ihcaman an itlaqil kufr. Ən ehtiyat edənlərdən biri idi ki, kiməsə küfür hökmünü versin. Yəni, Şeyx Abdurrahman Muhammed ibn Abdülvahhabın mənhəcini izah edir, bəyan edir. Deyir, Şeyx Muhammed ən ehtiyatlı, ehtiyat edənlərdən ən böyüyü idi, ən dəhşətli ehtiyat edən idi ki, kiməsə küfr itlaq eləsin, yəni sən kafirsən, söyləsin. Ehtiyat əhli idi. Tavaqqufan, diyananlardan idi. Hətta deyir Şeyx Muhammed, ləm yəcizim bi təkfir il cahil. Əlləzi yəd'u qeyrə Allah min əhlil qubur. Hətta Şeyx Muhammed, açıq aydın, baxın, subhanallah, Allahdan qeyrisini çağıranlar var, qəbir əhli, qubur əhli, hansı ki onlar gedib Allahdan qeyrisini çağırırlar. Cahiliyindən deyir, o insanları deyir, o insanlara təkfir hökmünü verməkdə verə bilmirdi deyir, onlara deyir. Cahiliyidirlər ona görə. Ləm yəcim. Yəni, qəti onlara bir hökm verə bilmirdi. O insanlara ki, əllədi yədu qeyrə Allah min əhlil qubur. Qubur əhlindən olanlar hansı ki Allahdan qeyrisini çağırırlar var, ha? Allahdan qeyrisini çağırır. Deyir, onları deyir, təkfir edə bilmirdi, deyir, diyanırdı, deyir. O qədər ehtiyat əhəli idi, deyir. Əv qeyrihim və ya başqaları, İzə ləm yətəyəssar ləhu mən yansahu. Yəni, o vaxta kimi ki, kimsə ona nəsiyyət etməyibsə, bəyan etməyibsə və ona hüccət, yəni o küfürün əksini ona başa salıb hüccət qaldırmayıbsa. Yəni, belə izah edir şey, Muhammed Abdurrahman, Muhammed ibn Abdülvahhabın mənhəcini izah edəndə. Yəni, kimsə nəsiyyət edib, küfürün əksini bəyan edib, hüccət qaldırmayıbsa deyir. Onu deyir, o cahil ki var, hansı ki Allahdan qeyrisini çağırır, onu təkfir edəmirdi deyir. Diyanırdı deyir, qorxurdu, ehtiyat edirdi. Hətta deyir, kimsə nəsiyyət edən olsa deyir, ondan sonra deyir. Nəsiyyət yəni ki, bir çatdır, bəyan elə. İzə ləm yətəyəssar ləhu mən yansəhu. Kimsə onu eləməyibsə, nəsiyyət. Və yubəlliğul hüccəlləti yəqfuru murtakibuha. Və bu küfürün əksini ona başa salmayınca. Açıq aydın, mas, açıq aydındır. Yəni, Allah əimməti dəva, yəni,
dəvət imamlarından və Şeyx Muhammed ibn Abdülvahab başda olmaqla və onun nəslində olanlar xüsusən bu məsələni daha açıq aydın izah ediblər. Hələm Şeyxülislam ibn Teymiyyə rahimehullahın danışığı, İbn Qeyyim, İmam Əhməd, İmam Şafi və bütün əimmələr hamısı. Yəni, belə bir şey yoxdur. Yəni, insan küfür, şirk etdisə, qardaş, halıca da lazım deyil, baxıb eləmə, etdi və salam çıxdı İslamdan. Belə şey yoxdur, qardaş. Bu, bizim əhlüsün olacama etiqadı deyil. Kimlər ki, bilmir üsul, kimlər ki, imamları tanımır, kimlərdə ki, qayda, əsas, ilim yoxdur, onlar bu fikirdədirlər. Niyə? Çünki bunlar olmayanda, yəni əsas, qayda, elm, usul, yəni insan alimlərin muhkəm, mütəşəbbi sözlərini ayıra bilməyəndə artıq nəfs qalır orada, hava. Hava da nəyə çağırırsan? Deyir, küfür eləmədi qardaş, görmədin, küfür sözü işlətdi, yəni artıq kafirdir. Hə, nəfsi buna çağırır. Şirk elədi, nə hüccət, nə üzür, nə davabit, nə qaidə, yoxdur heç nə. Kafirdir. Çünki yoxdur heçsinə bu qalıb ancaq, nəfs qalıb. Nəfs də bunu çağırır. Hətta nəfs, nəfs, nəinki şirk edəni? Nəfs nəinki şirk edəni təkfir etmək istəyir. Adı içki içəni, görürsən, zina edəni bəzən insan deyir ki, valla, yəni mən özüm şahid olmuşam. Qardaş, bir dəfə rayonların birində, dedi ki, sən deyir, məgər zina edəni müsəlman sayırsan, subhanallah, deyirsə, içki sən də müsəlman sayırsan, yəni mənə etiraz edirdi, inanmırdı. Deyirsən, içki edəni də müsəlman sayırsan, deyir. Yəni içki içəni, zina edəni. Dedim, hə, yəni görsənir ki, onun nəfsi yol vermir. Nəfs saymaq istəyir, yəni nəfsə qalsa hava, hava çox şey deyir. Biz nəfsimizi qoyuruq kənara. Biz nəfsi qoyuruq kənara və danışırıq elmlə. İmamlar, qayda, davabit, hukum, yəni məsələlər bardaq deyil. Hə, sən oxumamasan, bilmirsən, artıq qalır sən də tək nəfsin. Nəfsin də artıq bunu istəyir. Nəinki şirk edəni, sən zina edəni müsəlman saymaq istəmirsən, o ki qaldı şirk edəni. Aydındır, bu bəladır. Vallahi billahi, o insanlara baxsan, nəfslərindən başqa heç nələri yoxdur. Yəni, deyim, elmi var, yoxdur. Kitab oxuyub, yoxdur. Nə oxuyub? Bəlkə oxusa, türksə, nəsə bir dənə sitat oxuyub. Türksə. Mənbə yox, kitab adı yox. Bilmir heç nə. Görürsən, alim adı tanımır. Deyirsən, alim. Alim adına, vallahi, olub, yəni, özüm şahidi olmuşam, alim adına kitab adını səhv salıb. Alim adı kimi niyyət edib mənə, demək istəyir, amma kitab adı deyib. Kitab adı deyir. Bu adam alim adından, kitabın adını səhv salıb. Bunda nə olmalıdır ki? Nəfsdən başqa yoxdur içində. Var nəfs. Nəfs qaldısa, yəni sən çox şey edəcəksən. Əşi, nəfsini qoy, yəni sən kənara qoy. Sən çox şey istəyirsən. Sən çox şey iddia edirsən. Sənin nəfsin bizə lazım deyil. Zinayı da müsəlman saymırsan, əşi, sən sayma da. Biz sayırıq. Biz, yəni əhlüsünlə, Quran sünnə sayırıq. Sən dünəndən sayma. İçki içəni müsəlman saymaq istəmirsən, sayma. Quran sünnə sayır. Və Quran sünnə ilə deyirsən, təəccüblənir. Yəni, sənin nəfsinlə verməliyim hökum. Bəladır bu. Ona görə yəni, o qardaşlar oyaq olmalıdır. Kim ki bilir, onlardan soruşmaq lazımdır. Bilməyəndən soruşmaq lazım deyil. O qədər müşahidə eləmişəm, vallahi. Hətta birinə oxumuşam, hətta o, subhanallah, yəni bu axırıncı dərslərin birində qeyd etdim ki, Şeyxülislam ibn Teymiyyə rahimehullah namaz qılmayanınız xatırlayırsınız, namazın tərki haqqında oxudum və hətta Abdullah bin Şəqiqin əsəri bu hədislər ki var, deyir ki, kim namazı tərk edərsə küfr etmiş olar. İbn Teymiyyədən nə qədər, elə bu dərslərdə idi elə, bu yaxınlarda olub, namazın tərki adlı. Şeyxülislam ibn Teymiyyə sözümü oxuyuram. Biri zəng vurub, deyir ki, belə şey ola bilməz, deyir. Şeyxülislam ibn Teymiyyə belə şeylər danışmayıb. Bacarırsansa mənbəsini de. Subhanallah, mənbə istəyir. Mənbə.
Orada da oxuyanda mənbəsini qeyd eləməmişəm. Yəni, bu oxuduğum hardadır? Nəyə ehtiyac var ki? Mənbəs... Yəni, nüceyə nəsən fikirləşirsən ki, bu qədər bir səhifə şey oxumuşam, yəni özümdən oxumuşam, uydurmuşam. Bunu fikirləşirsən? Ha, gülərlər adama. Yəni, indi elə bir vaxtdır ki, mən durum yalandan İbn Teymiyyənin adından nəsə oxuyum, uydurum sizə, deyim ki, bunu İbn Teymiyyə deyib və elə şey yoxdur. Belə şey eləmək olar ki, o qədər səfi, o qədər fəhmi dar insandır ki, elə fikirləşir ki, Allahdıram, İbn Teymiyyə elə şeylə danışmayıb. Nə var, nə var, səhifəsini qeyd eləməmişəm. Səhifə istəmirsən, zəng elə, deyim səhifəsini sənə. Fətavadadır, öz fətavasında. Doludur, bir yerdə deyil, nə qədər istəsən de. Yəni, səhifəni qeyd etsəm, gedib tapsam, qəbul edəcəksən, sən qəbul eləməyəcəksən axı, səhifəyə ilişmisən. Özümdən çıxartmışam. Yəni, bir dənə söz deyil, iki dənə söz deyil. Bir yarım saatlıq dərs vermişəm, İbn Teymiyyənin adından özlə qeyd eləmişəm ki, bax, oxuduğum hərf və hərf onun sözüdür. Yəni, belə yalan danışarlar, belə uydurarlar. Adama bir sən nə deyərlər? Görsənir ki, fəhm yoxdur, fiqh yoxdur, dərrakə yoxdur, qabiliyyət yoxdur, bilmir, havadadır. Görsə 25-30 yaş hələm fikirləşə bilmir hələ, fikirləşə bilmir. Düşüncəsi dardır. Ona görə yəni qardaşlara nəsihət odur ki, yəni biraz oyaq olsunlar. Yəni hər adama aldanmasınlar. Heç kim özündən danışmır. Hərf bə hərf sözlər oxuyuruq. Kim ki Allah Taala yəni basirasını, bəsirətini açıbsa onlar haqqı görür və Allah təbarəkə və təala istəyirəm ki bizə haqqı haqq kimi göstərsin və tabe olmağa kömək olsun. Və batili batil kimi görsətsin və uzaqlaşmağa yardım etsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi ecməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.